Bir müddət öncə kanalımıza müraciət edən Qarabağ qazisi İsmail Rüstəmovun çətin vəziyyətdə yaşaması ilə bağlı video müraciəti yayımlamışdıq. Şikayətçinin müraciəti kanalımızda işıqlandırıldıqdan sonra Bərdə rayonunda qazimizin sağlam və güvənli şəkildə yaşaması üçün yeni evinin təməli qoyuldu. Bu dəfə isə İsmail Rüstəmov kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, Bərdə rayon deputatı Fatma Yıldırım və video görüntünü işıqlandırdığı üçün Kanal 13-ə öz təşəkkürünü bildirib. Həmin görüntüləri təqdim edirik. İlk növbədə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə öz təşəkkürümü bildirirəm. Mehriban xanıma, birinci vice-prezident Mehriban xanıma öz təşəkkürümü bildirirəm ki, mənə kömək etdikləri üçün Yeni Azərbaycan Partiyasından namizədliyini vermiş və seçilmiş dəyərli millət vəkilimiz Fatma xanımın öz adımdan, ailə adımdan özlərini təşəkkürümü bildirirəm. Bugünə kimi mənim evim olmadığı üçün mən dövlət sosial şəbəkələrdə həm cənab prezidentə sakinə məktub yazdım, həm də sosial şəbəkələrdə çəkilib qoyulan YouTube'dan sonra Fatma xanım, dəyərli millət vəkilimiz Fatma xanım mənə zəng elədi və millət vəkilimiz mənə öz köməkliyini göstərdi və Dövlət Sosial Müdafiə Naziri Sahil Babayevə müraciət elədi və bugünə kimi bütün görülən işləri mən Fatma xanım öz köməyini əsirgəməyim. Və bugün də Fatma xanımın Bərdə seçicilərinin, şəhid ailələrinin, qazilərin hər birinin üstündə öz əməyi var. Bəxtiyar Hüseyev, 2-ci qrup Qarabağ əhli. Bizim bugünkü burada gəlişimizin məqsədi İsmail qardaşımıza, Rüstəmov İsmail qardaşımıza göz aydınlığı verməyə gəlmişik. Biz keçən səfər video müraciətlə, müraciət edəndən sonra bizim bu video müraciət adiyyat orqanlar tərəfindən araşdırıldı və rayonumuzun deputatı olan Fatma Yıldırım tərəfindən bu işə çox yaxından bu işlə məşğul oldu və bizim səsimizi prezidentimizə çatdırdı və sağ olsun prezidentimizdə lazım orqanlara tapşırıq verildi və artıq gördüyünüz kimi də tikinti işləri gedir şükür Allahın bugünkü gününə. Yəqin ki, yaxın vaxtlarda bu işlər də tamam olacaq. İndi biz gəlib bir daha evinə yığışanda ona göz aydınlığı verəcəyik. Mən buradan kimlərə öz təşəkkürümü bildirmək istəyirəm, Mali Başkomandana öz təşəkkürümü bildirirəm və həmişə bizim yanımızda olan, biz qazilərin yanında olan rayonumuzdan deputat seçilmiş Fatma Yıldırım xanıma öz təşəkkürümü bildirmək istəyirəm qazilər adından, öz adımdan.